Real TV NF-ində Elnarə baxışdır. 13-cü Azərbaycan Beynəlxalq Təhsil Sərgisi öz işinə başlayıb. Sərgiyə 22 ölkədən 150-dən çox təhsil strukturu qatılıb. Həmçinin sərgidə həm ölkəmizin, həm də dünyanın müxtəlif xarici təhsil strukturları da həmçinin burada iştirak edir. Müxtəlif stendlərlə təmsil olunurlar. Hazırda yanımda Təhsil Nazirinin müavini Məhəbbət Vəliyevə dayanıb. Məhəbbət xanım, sərginin əhəmiyyəti nədir? Bugün Bakıda beynəlxalq qeyd etdiyiniz kimi beynəlxalq təhsil sərgisi keçirilir. Edu Expo 2019 sərgisi Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən sərgidir. Qeyd edeyim ki, bu ilki sərgidə sərgilənən ümumi stendlərin 45%-i ilk dəfə sərgilənir. Sərgidə ümumilikdə Azərbaycan Universiteti, 44 universitet öz fəaliyyətlərini təqdim edəcək. Bu sərgidə həm təhsilin məzmununu, həm də müasir təlim texnologiyalarını, tədris texnologiyalarını özündə ehtiva edən müxtəlif layihələr sərgilənir. Sərgi ümumiyyətlə yalnız təhsil ictimaiyyəti üçün fikir mübadiləsi, təcrübə mübadiləsi baxımından deyil, o cümlədən də valideynlərin Azərbaycanda fəaliyyət göstərən universitetlər haqqında məlumat alması, o cümlədən təhsilin məzmununda aparılan dəyişikliklərlə bağlı əlavə məlumatlandırılması, peşə seçimi, gələcəkdə ixtisas seçimi qarşısında olan şagirdlərin, buraxılış sinif şagirdlərinin seçəcəyi universitetlərin fəaliyyətləri, orada mövcud olan ixtisaslar, fakültələr haqqında ətraflı məlumat alması baxımından çox əhəmiyyətlidir. Sərgi 3 gün davam edəcək və bu müddət ərzində sərgidə müxtəlif layihələr, fəaliyyətlər təqdim olunmaqla yanaşı, eyni zamanda lektoriyalar, intellektual oyunlar, mükafatlandırma tədbirləri, marifləndirmə görüşləri keçiriləcək və bu mənada mən düşünürəm ki, Azərbaycanda keçirilən təhsil sərgisi son illər ümumiyyətlə əhəmiyyətlik baxımından öz fəaliyyətini çox genişləndirib və eyni zamanda dövlət Azərbaycanın təhsil müəssisələri ilə yanaşı bugünkü sərgidə müxtəlif ölkələrin də təhsil müəssisələri və hazırda fəaliyyət göstərən şirkətlərin təhsillə bağlı layihələri təqdim olunacaq. Xüsusi diqqət çəkən layihələr arasında orta məktəblərdə tətbiq olunan STEM layihəsi, rəqəmsal bacarıqlar layihəsi, mən düşünürəm ki, ictimaiyyətin çox diqqətini çəkəcək. Eyni zamanda son illər bilirsiniz ki, ölkəmizdə peşə təhsilinə çox böyük diqqət ayrılır və bu, Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasından irəli gələn məsələlərdən ən prioritetlisidir, deyərdim. Və bu mənada sərgidə həm peşə təhsili sahəsində son illər görülən işlər, yaradılan müasir imkanlar, peşə təhsilinin məzmununun, maddi texniki bazasının müasirləşdirilməsi mən düşünürəm ki, həm valideynlər üçün, həm iş adamları üçün kifayət qədər maraqlı olacaq. Məhbət xanım, bu sərgi digərlərindən nə ilə fərqlənir? Qeyd etdiyim kimi, bu sərgidə yeni təqdim olunan layihələr ümumi sərgi layihələrinin stendlərinin 45%-ni təşkil edir. Bu kifayət qədər böyük rəqəmdir və mən düşünürəm ki, 3 gün davam edəcək bu sərgidə iştirak edəcək hər bir iştirakçı, tamaşaçı özü üçün mütləq ki, yeni nə isə bir şey tapacaq. Bu istər məktəbə qədər təhsil sahəsində, istər ümumi təhsil pilləsində, istər peşə təhsili, ali təhsil pilləsində, yəni təhsilin bütün pillə və səviyyələrini əhatə edən bir təhsil sərgisidir. Eyni zamanda qeyd etdiyim kimi, burada həm təhsilin məzmunu, həm də müasir yanaşmalar, müasir texnologiyalar valideynlərin diqqətini çox çəkəcək. Əslində, valideynlər bugün sinif otağında nə baş verdiyi haqqında yəqin ki, tam da əhatəli məlumatlı deyirlər. Mən düşünürəm ki, bugün valideynlər bu sərgidə iştirak etməklə müasir dövrün uşaqlar qarşısında, gənclər qarşısında nə kimi tələbə qoyduğu haqqında həm məlumat ala bilərlər, həm də Azərbaycan təhsili müasir dövrün tələblərini necə təmin edir, gəncləri gələcəyə, növbəti illərə necə hazırlayır kimi sualların cavablarını tapa biləcəklər. Çox sağ ol, Məhəbbət xanım, təşəkkür edirəm. Qeyd edim ki, təhsil sərgisi artıq öz işinə başlayıb və sərgiyə maraq çoxdur. Burada həm biz şagirdləri, məktəbliləri, tələbələri də həmçinin görmək mümkündür. Eyni zamanda sərgidə
müxtəlif təhsil məsələlərinin rəhbərləri də burada iştirak eləyir. Müxtəlif təhsil strukturlarının rəhbərləri də buradadır. Qeyd edelim ki, sərgi 3 gün davam eləyəcək. Oktyabrın 13-də yekunlaşacaq sərgi. Sərgi bugün ərzində, həmin bu günlər ərzində sərgiyə 9-cu, 11-ci sinif şagirdləri, həmçinin onların valideynləri, məktəblilər də qatıla biləcəklər.